Masallı rayon tarix ölkəşünaslıq muzeyi Xoşkədərə kəndində yerləşir. Əməkdar müəllim Rəhim Tağıyevin rəhbərliyi ilə neçə illərdir ki, şagirdlər yurdumuzun qədim tarixi keçmişinə, incəsənətinə dair eksponatlar toplayırdılar. Bir gün gəldi ki, bu eksponatlar məktəb muzeyi çərçivəsinə sığmadı. Onların sorağı bütün respublikamıza yayıldı. Kənddə dövlət muzeyi yaradıldı. Toplanmış zəngin kolleksiya müxtəlif bölmələrə ayrılıb. Xalqımızın əkinçilik mədəniyyəti ilə səsləşən qədim əmək alətləri, miskərlik şeyləri, etnografik nümunələr öz nadirliyi ilə diqqəti cəlb edir. Qədim pullar, dulusçuluq nümunələri muzeyin fəxridir. Elə etnografik nümunələr var ki, onlara bu yerlərin məişətində indi də rast gəlmək olar. Azərbaycan torpağı, xalqımızın çox əsrlik mədəniyyət izlərini özünün dərin qatlarında ana səxavəti ilə qoruyub saxlayır. Bugün də Xoşkədərə məktəbinin şagirdləri tarix dərslərini çox zaman Masallının müxtəlif köşələrində, qazıntılarda keçirirlər. Tapılan maddi mədəniyyət abidələrimiz sonralar əyani dərs vəsaitinə çevrilir. Bir diyarın ulu keçmişi haqqında təsəvvür yaratmaq baxımından Masallı Tarix Ölkəşünaslıq Muzeyi müstəsna əhəmiyyətə malikdir. Onun eksponatları gündən günə artır.